bedenime torpağa dökende. Eşidim Hüseyin vay sesini. Bir an kebene boyun ağamın gürbetini. Yanınıza salın gürbetini. Yanınıza salın gürbetini. Eş sefer 2023 yıl 26 Ağustos 2023 yıl Azerbaycan, Gürcistan, Türkiye, İran, Irak seferimizdi. Garib imamıza aleyhisselamın hərəminə yaxınlaşırıq. Etirazımızı bildirib İmam Hüseyin aleyhisselamın ziyarətinə gedirik eş səfərinə. Allah hər kəsə lütf eləsin.